Böyük Britaniyanın cənub-şərqində aşkarlanmış koronavirusun yeni ştamı əvvəlkindən daha təhlükəli hesab edilir. Böyük Britaniyanın Səhiyyə Nazirliyinin başçısı Matt Hancock bildirib ki, mutasiya nəticəsində dəyişilmiş virus daha böyük yayılma sürətinə malikdir. Həmin vaxt ölkənin cənubunda yeni ştamla təxminən 1000 yoluxma qeyd alınıb. Mütəxəssisləri narahat edən digər məqam isə hazırlanmaqda olan peyvəndin mutasiyaya uğramış virusa qarşı təsirli olmaması məsələsidir. Çünki yeni ştam əvvəlkindən nəzərə çarpacaq dərəcədə fərqlənir. Təsadüfi deyil ki, Böyük Britaniya Avropada koronavirusdan ölüm sayına görə təkcə İtaliyadan geri qalır. Burada aşırı edilmiş koronavirusun mutasiyaya uğramış yeni forması Niderlandda, Danimarkada və Avustraliyada da qeydə alınıb. COVID-19'da ortaya çıkan mutasyon hastalığın sürekli bir şekilde daha öncekine nazaran 70%'a kadar artığı hakkında malumat vermektedir. Mutasyonun ortaya çıkması aynı zamanda virüsün organizma dahil olduktan sonra organizmin ona karşı verdiği immun cevabın da değişmesine bu veya diğer derecede təsir edebilir. Ola bilər ki, vücudun immun cevabı daha da artmış ola bilər və yaxud da ola bilər ki, nisbətən az da ola bilər. Və yaxud da ki, xəstəliyin gedişatına da təsir edə bilər. Bunları ancaq zaman göstərəcəkdir. Vaksinlər gəldikdə isə, vaksinlər də mutasiyondan öncəki hazırlandığı üçün ola bilər ki, yenə də vaksinlərin də effektivliyinə bu və ya digər dərəcədə təsir edə bilər. Ancaq bu, hər vaksin növünə aid olmaya bilər. Vaksinlərin növünə bağlı olaraq onların effektivliyinə də təsir edə bilər. Digər yandan mutasiyon nə qədər olursa da olsun, yenə də vaksinlərin effektivliyi tamamilə sıfıra düşməyə bilər, amma onun effektivlik dərəcəsi dəyişə bilər. Bütün bunlar teorikdir, sadəcə düşüncə olaraq düşünə bilirik, amma bunlar, deyəlim ki, zaman bunları göstərmiş olacaq.